Sosial şəbəkələrdə əməkdar artist Coşqun Rəhimovun ölüm xəbəri yayılıb. Axşamazın məlumatına görə, uzun müddətdir xərçəngdən əziyyət çəkən aktyorun qəfil halı pisləşdiyi, xəstəxanaya yerləşdirildiyi və orada dünyasını dəyişdiyi qeyd edilib. Coşqun Rəhimov bununla bağlı şayələrə sosial şəbəkədə cavab verib, o səhətinin yaxşı olduğunu, konsertə hazırlaşdığını bildirib. Gördüyünüz kimi, sağ və salamatam, hər şey öz qaydasında, yolundadır, növbəti konsertə hazırlaşıram. Yazılanlara uymayın, bilmirəm bu nə bəladır, sağlamlığımda hər şey yaxşıdır. Dualarınızı əski etməyin, sağlam günlərdə görüşəyin. Tiflisdə növbəti konsertimizdir, amma bu elə bir ənənəyə çevrilib. Bizim hər konsertdən qabaq, Coşqunla bağlı kimsə şayələr yayır. Əziz dostlar, əziz tamaşaçılar, gördüyünüz kimi mən sağ və salamatam, hər şey öz qaydasındadır, hər şey öz yolundadır. Növbəti konsertlərimizi hazırlaşırıq. Bütün bu yazılan şairlərə uymayın. Bu, mən bilmirəm bu nə bəladır, nə oyundur. Mənim sağlığımda hər şey qaydasındadır, hər şey gözəldir. Dualarınızı əsk eləməyin. Mən də sizə dua eləyirəm. Sağlıqlı günlərdə görüşək. Öpürəm sizləri.